Vacib xəbərləri qaçırmamaq üçün YouTube kanalımıza və Instagram səhifəmizə abunə olun. Tanınmış müğənni, bəstəkar Rəhim Rəhimli vəfat edib. Bu barədə xalq artisti Faiq Ağayev Instagram hesabında yazıb. Faiq Ağayev Rəhim Rəhimlinin ölüm səbəbini açıqlamayıb. Qeyd edək ki, Rəhim Rəhimli bir sıra klipləri, mahnıları ilə tanınıb. 2018-ci ilin iyunundan 2020-ci ilin yanvar ayına kimi MTV Azərbaycan telekanalının direktoru vəzifəsində işləyib. O, eyni zamanda bəstəkarlıq fəaliyyəti ilə məşğul olub. İlkin məlumata görə musiqiçi ürək tutmasından vəfat edib. Qeyd edək ki, Rəhim Rəhimli 1976-cı il dekabrın 28-ində anadan olub. Allah rəhmət eləsin.